Serbiyə koronavirus pandemiyası ilə əlaqədar sərnişin aviadaşmalarını tamamilə dayandırır. Bunu ölkənin Daxili İşlər Naziri Başnazirin müavini Nebojşa Stefanoviç deyib. O bildirib ki, qərar bugündən qüvvəyə minir. Hava limanlarında reyslər yalnız Serbiya hökumətinin xüsusi icazəsi ilə qəbul ediləcək. Qadağanın nə vaxta dək qüvvədə olacağı barədə məlumat verilməyib. Qeyd edək ki, bugünədək Serbiyada 97 nəfər koronavirusa yoluxub.